Fevralın 25-də Bakıda Müstəqil Dövlətlər Birliyinin üzvü olan ölkələrin Dövlət İnformasiya Agentliklərinin Rəhbərləri Şurasının 16-cı iclası keçirildi. İclasda Azərbaycan, Belarus, Qazaxıstan, Qırğızıstan, Moldova, Rusiya, Tacikistan, Ukrayna İnformasiya Agentliklərinin rəhbərləri, Habelə MDB İcraiyyə Komitəsinin nümayəndələri iştirak ediblər. İclasa çıxış edən Azərbaycan Dövlət Teleqraf Agentliyinin baş direktoru Aslan Aslanov, informasiya cəmiyyətinin formalaşması dövründə MDB İnformasiya Şurasının rolunun və əhəmiyyətinin qat-qat artdığını vurğuladı. Aslan Aslanov qeyd etdi ki, bu təşkilat Avropa və Asiya qitələrinin bir hissəsini əhatə edən vahid informasiya məkanı yaradılması, milli informasiya agentliklərinin fəaliyyətinin əlaqələndirilməsi, təcrübə mübadiləsinin tənzimlənməsi üzrə mühüm vəzifələri yerinə yetirir. İclasımızın gündəliyindəki mühüm məsələlərdən biri 1941-45-ci illərin Böyük Vətən müharibəsində qələbənin 70 illiyinə hazırlıqdır. Bu mövzu ortaq keçmişimizlə bağlıdır və biz onun layiqincə işıqlandırılması keçmiş Sovet Respublikalarının hər birinin faşizm üzərində qələbəyə verdiyi töhfənin təbliğinə dair işimizi daha səmərəli qurmağın yollarını araşdırmalıyıq. Bizim iclasımız həm də Azərbaycan tarixinin ən faciəli səhifələrindən biri olan Xocalı soyqırımının 20-ci il dönümü ilə bir vaxta düşür. Allah Xocalı faciəsi qurbanlarına rəhmət eləsin. İTARTAS kollegiyasının sədri Vitali Ignatenko informasiya sahəsində qarşılıqlı fəaliyyət, haqlar arasında qarşılıqlı anlaşmanın və etimadın möhkəmləndirilməsinin, birlik iştirakçısı olan dövlətlərin inteqrasiya əməkdaşlığının dərinləşməsi üçün mühüm amil olduğunu qeyd etdi. İclasda bizi xalqlarımızı birləşdirən bir sıra əlamətlər tarixi günlər barədə danışacağıq. Bunu qeyd etmək bilmərəm ki, bu il Heydər Əliyevin anadan olmasının 90 illik Azərbaycanda geniş qeyd ediləcək. MDB İnformasiya Şurasının iclasında Şuranın yeni sədri seçilən Sergey Mikhaylov qarşıda fəaliyyət sahəsində topladığımız təcrübədən gələcək işimizdə, müştərək layihələrin həyata keçirilməsində, ümumi media məkanında gündəlik fəaliyyətdə maksimum istifadə ediləcəyinə əmin olduğunu bildirdi. Sergey Mikhaylov bu il görkəmli siyasi xadim Heydər Əliyevin anadan olmasının 90 illiyinin də tamam olduğunu qeyd etdi. O təkcə doğma Azərbaycanın deyil, həm də keçmiş SSR-nin digər respublikaların inkişafına çox dəyərli tövbə verib. Güman edirəm ki, bu alamətdar tarixi hadisə də bizim agentliklərin geniş qarşılıqlı fəaliyyətinə imkan verəcək. İclasda Azərbaycan, Belarus, Qazaxıstan, Qırğızıstan, Moldova, Rusiya, Tacikistan, Ukrayna Dövlət İnformasiya Agentliklərinin rəhbərləri xəbər agentliklərinin fəaliyyəti və onların qarşısında duran vəzifələr haqqında məruzələrlə çıxış etdilər. Qeyd edək ki, MDB İnformasiya Şurasının əsas vəzifələri Dövlət İnformasiya Agentliklərinin informasiyanın maneəsiz yayılması üçün ən əlverişli şəraitdə yaradılmasına dair tövsiyələr işləyib hazırlamaq, informasiya fəaliyyəti məsələlərinə dair məsləhətlər verilməsi, peşəkar fəaliyyət üzrə təcrübə mübadiləsinin təşkili və bir çox sahələri əhatə edir. MDB İnformasiya Şurasının üzvləri isə MDB ölkələrinin Dövlət İnformasiya Agentliklərinin rəhbərləridir. Biz ona görə sizə əl işi olan xüsusi bir, demək ki, bu istəkam var. Azərbaycan Cumhuriyyəsini biliyəsiniz ki, Azərbaycan həmişə sizin. Bu əldə, duxasını edin ki.